xahiş edirəm, yəni adiyyatı orqanlardan mənə çox təzili müddətdə, qısa müddətdə su ilə təmin olsun. Çünki mənim əkinim su, yəni vaxtın keçəndən sonra ölüyə hay sistem keçirsin, yəni dirilən şeydir. Mənim əkinim elə bir şeydir. Su, yəni vaxtı keçdi, hay vara su verilsin. Kanalımıza müraciət edən Sabirabad rayon Kovlar kənd sakinləri bildirir ki, yaşadıqları ərazidə su problemi olduğundan əkinləri vaxtı-vaxtında su vara bilmirlər. Əlavə edirlər ki, su vara bilmədiklərinə görə məhsullar susuzluqdan quruyub. Sakinlər məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də nəticə görmədiklərini qeyd edirlər. Bəli. Hə, qardaş, bax gördüyünüz kimi, bax o əkinin budur. Bu yəni əkin ayın axırı solmalı idi. Susuzluqdan bax görürsüz nə vəziyyətə düşüb. Üstündə bax barlar da solur gedir. Bu baba halbuki ki bu ayın axırında solub getməlidir. Artıq 15 gündür solub gedir. İndi qalıb bunun içində qarlıq dərisi. Yenə də dediyim kimi, dalbadalca iki dəfə su verilməlidir, elə deyirəm, deyirlər su varmısınız da bir dəfə. Ancaq baxın, görün susuzluqdan nə vəziyyətə düşüb. Görünür elə də susuzluqdan bal verməz vəziyyətə gəlir. Bal verməz vəziyyətindədir, çox əziyyət çəkirik, əkdiyimiz yanına. Əkmişik qardaş, babı daha, konkret bura su gəlmir, su gətirə bilmir, zülümdür bura su gətirmək. Haqladı, bu da əkmişik, sulaya bilmir, yonca da əkmişik, sulaya bilmir. Yanıb gedir, qoyduğumuz mayalar hamısı getdi, götürə bilmirik heçinə. Əkin əkmişəm. 8 bin manat xərc qoymuşam, yəni o 8 bin ilə cəmaatdan yəni nisiyə götürüb əkmişəm, 10 ələ qədər mən su verimlər, problem su ilə ələ qədərdir, bax əkmişəm yoncan, bax yarğınlarla bax. Sonra bu lobya əkmişəm, lobya dənli bitkidir, tez-tez sulan varması olunmalıdır, axırıncı dəfə 15 gün bundan qabaq mən su veriblər, mən deyirlər ki siz bəs sulamısınız. Bəs halbı ki bu əkin qarıqdalı ilə bu lobya əkini dənli bitkidir. Bəs o tez-tez suvarılmalıdır, axırıncı suvarı vurulmalıdır iki dəfə dalbada. Ki, mən bu əkimi yığışdım, onsa ziyanın üçün deyəm. Su çətinliyiniz daimidir. Su çətinliyimiz daimidir. Daimidir, neçə illər ki, beləsinə bax, bu ayın axırında, halbı ki, bu iyun ayın axırında bu lobya bitkisi solmalıdır. Çünki artıq 15 gündür ki, solub. Heç nə əlimə çatmadı. Deyirəm, heç olmasa, yəni bu devlət tərəfindən bizə köməkliyi olunsun, bu qarıqdalını iki dəfə dalbada suvarmasını vururum, bəs bu əkinimi götürürüm, heç olmasa mayasını çıxardım, onsuz da ziyan içində. Sonra bax bu yonca əkinlərdə əkmişik, bura qardaşımın yerdir, bax yerin yağınlıqlarına baxın, suvar susuzluqdan damızı. Açan deyirəm, elə deyirlər ki... Sizə nə deyirlər bununla bağlısınız? Bizə deyirlər ki, elə gündə sabah yaxşı olacaq, verilmişik, bəs siz sulamışsınız da bir dəfə, iki dəfə. Ancaq halbuki mənim əkinim daimi su istəyən əkindir. Ona əlaqədar xahiş edirəm, bu haqda bizə bu barədə köməklik eləyəsiniz. Yəni, neçə dəfələrdən də şikayət elə vermişəm, bəlkə şikayətimə bir cavab da verən yoxdur. Sonra belə bir nömrə var, qaynar xəttdə. Deməli, bir dəqiqə deyəcəm. Bir dəqiqə deyəcəm. Su meliorasiyasının nömrəsidir. Bəli, bizə də elə deyirlər ki, tapşırıq verəcək 012 ilə 493-98-58 belə bir nömrə qaynar xəttdir. İndi orada ola bilsin ki, əldir bunlardan, necədir, nətərsə, haçan zəng vururam, heç oradan da bir xəbər yoxdur. Neçə dəfələrdə yazmışam, çəkid evdədir, şikayətimə bir, yəni, səsimə səs verən yoxdur. Özümüz də batıb gedirik. Özləri bilmirsən, millətlə bir-birin qırdıqdırır. Bir damla su gəlir. Necə suplar vaxtında verilir? Necə? Bəli, ödəmişəm. Hansı su işçisi gəlib su pulu istəyibsə vermişəm. Vaxtı-vaxtında ödənişəm. Bəli. Bəli, hansı su işçisi, yəni məndən su pulu istəyibsə, mən onunla hadi çıxardı pulunu vermişəm. Yəni o haqda mən bir su işçisi gəlib deyə bilməz ki, sən pulu verməmsən. Pul verirsən və əvəzində su da təmin edirsən. Bir yaxınlaşın, bir dəstək olun da. Gəl. Ay, çəp. Dəl borcu səhzəcək ki, pazardır. Necə mənə? Baxla diyor ki, sərəm sabah sədəm. Qarqdalı çıxan deyəmi, su yaxın. Vətəndaşlar məsələ ilə bağlı su idarəsinə getsələr də, əməkdaşlardan heç kim məsələyə aydınlıq gətirməyib. Hal-hazırda gördüyünüz kimi, Mirəli müəllim bizə qapıda bağlayıb suyu bağladığı kimi, hətta özü içəridə oturaraq bizə üzümüzə qapını açmadı. Yəni, bu da ki, faktı ki, bax, bizi ikinci dəfədə bura göndərirlər, digər qapıdan bizi qəbul etmirlər. Mirəli müəllim isə içəridə əyləşib bizə qapını açmır. Şikayətçilər kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. Onlar su probleminin aradan qaldırılmasını xahiş edir. Həmin əziyyətdən biz də çəkirik. Bizim də su problemimiz var. Xahiş edirik aidiyyatı orqanlardan bu məsələyə ciddi yanaşsınlar.